Dost da var, dost da. Unutmak olar mı savaş dostunu? Yurdu koruyarken kardeşin olup savaş meydanındaki silahdaşını. Yağının önünde siperin olup can verip dost canın üstün tutanı. Vətən torpağına qanını töküb, dost qullarında şəhid olanı. Çətindir. Ağırdır dost itirənin, dostu haqqındakı xatirələri. Bizi bu su qovşağın əməliyyatı çox ağır əməliyyat idi. Bunu biz elə əvvəldən də bilirdik ağır əməliyyat idi. Köroğlu mənə dedi ki, bu ağır əməliyyat olacaq. Həm də məlumatımız var idi ki, orada düşmən texnika və saycan bizdən üstündür. Bizə Köroğlu dedi ki, hissiyə bölünəyin. Güclü atıcılarımız var idi, dəqiq atanlarımız var idi. Yəni bir növ snayper kimi atırdılar. Bizi biraz məsafə böldürdü, dedi sən bu istiqamətdə, mən bu istiqamətdə. Diyanağın, bu sərəs atıcılarımızla biz onları məhv eləyəcək. Elə də oldu. Tabor komandiri Yaşar Qarayevin mühasirədə olan dəstəsini məhz Köroğlu Rəhimov azad edir, mühasirədən çıxarır. Və Ağdərə istiqamətinə gedən döyüşlərdə də 92-ci ilin 3 iyununda qeyri-adi misilsiz şücaət göstərir. Öz şəxsi heyətini öz canı bahasına qoruyan Köroğlu Rəhimov şəhadətə ucalır. Ağırdı ona görə ki, atamı gənc yaşlarımda itirmişəm, cəmi 12 yaşım var idi. Yəni bu həyatım boyu onun qayğısını, məhəbbətini o əsas ehtiyac olan dövrdə hiss eləməmişəm. Ancaq eyni zamanda da çox şərəflidir, çünki o könüllü olaraq döyüşə gedib, bölük komandiri olubdu. Qısa ancaq çox şərəfli bir döyüş yolu keçibdi. Ağdərənin düşməndən azad olunması, buranın müdafiəsi, sərsəng suanbarının alınması atamın bölüyü və ümumiyyətlə o batalyonun adı ilə bağlıdır. İkinci könüllü Bakı batalyonu o vaxt elə adlanırdı. Qarabağ hadisələri başlayanda o insan özünə yer tapamırdı. O indi şəhidləri görəndə yadıma Köroğlu düşür də. Necə vətənpərvər insanlar necə olub, onda mən görürəm. İndi görürəm, yadıma düşür ki, Köroğlu da onlar kim olub. Baxmayaraq uşaqları çox istəyirdi. Mən o vaxt dükan bazarlarında o qədər getmirdim. Ailəsini də çox istəyirdi. Amma buna baxmayaraq bizi qoydu, getdi. Qarabağ hadisələri onu demirəm çox narahat eləyirdi. Getdi, yazıldı bayram, Noruz bayramı idi. Gəldi ki, yazılmışam, gedəcəm. Dedim ki, 3 dənə uşaq var, qoyub hara gedirsən. Dedi ki, mən getməyim, o bu getməsin, bu getməsin, bəs kim getsin? Baxmayaraq işləyirdi, uşaqların da dayı çox istəyirdi, amma qoydu, getdi. Onun işdən gələndə mən əzizləməsi, onun boyuna sarılmam, mənə xoş sözlər deməyi, hamısı xatirimdədir. Həmişə hədiyələr alırdı. Axırıncı hədiyəsini hələ indiyə kimi saxlamışam.
çətir almışdı mənim üçün. Bizim rota demirlər ki, 30-35 nəfər idi. Digər batalyonlar da var idi, məsələn, xanlar batalyonu var idi, Gülənboy batalyonları var idi. Biz Quşçu deyilən bir kənddən başladıq. O vaxtı orada sarı su əməliyyatı deyilirdi. O istiqamətlər döyüşdük, düz biz Gülüstana kimi. Başkənddir, buzluqdur, bu istiqamətlərdə döyüşdük. İtkimiz demək olar ki, olmadı. Biz Gülüstanın tam azad etdik. Azad edəndən sonra biz Goranboy istiqamətinə göndərildik. Ən əsas elə yadda qalan onun bizi düzgün mövqeylərə qoymaq idi. Ermənilərin orada hücum hazırlanırdı, haçan olacaq da bilmirdi. Öncə onlar hücuma keçdilər. Həmən hücumda məlumat gəldi ki, düşmənin sərra satıcısı gəzir olaraqdı, onu aradan götürmək lazım. Mövqeylərimizdə dayanmışdıq. Bir hərbi texnika, UAZ deyəkdir, kəndin içində ged-gəl edirdi. Yəni, snayperlərimiz yox idi onda, avtomat silahlarla da uzaq idi, o qədər uzaq idi ki, onu vırmaq olmadı. Onu da bizi topladı ki, belə bir iş var, onu eləmək lazımdır. Vırdım. Vırdım, UAZ dəriyə düşəndə istədilər işlərinə qaçsın, uşaqlar ateşlərlə imkan vermədilər onları qaçmağa. Xeyli irəliləmişdik, Hüsnü Ömrəli Savqoz deyilən yer var, oranı da azad etmişdik. Atılan mərmilər nəsədə Köroğlu yaralandı, sağ hissədən yaralandı. Nəyə vurdu? Nəyə, tanıtamadın, orada atıla dəydiniz. Biz onu döyüş bölgəsində çartmaq istədik. Bir iki nəfərə mən də göstəriş verdim ki, köməkləyin, Köroğlu çara getmək istəmirdi düzü. Dedi, yüngül yaradı, mən döyüşməliyəm. Amma baxdım ki, sağ tərəfdə qəlpə yarası aldığına görə, o döyüşmək biraz çətin olacaq. Həm də qan itirə bilər. Məcburi onu mən və dostlarım, dediyim kimi, o döyüş yoldaşlarımız Cavad, Akif, Əli, Qurban məcbur elədik ki, bunu arxaya göndərək. Əskor edin, bəyə yatın! Əskor edin, əkəsin! Əskor edin, əkəsin! Həkim üzərə! Köroğlu'nu yola çıxardım, maşına mindirim, maşını aparmaq istədilər, tank vurdu. Orada Köroğlu şəhid oldu. Biz ailədə üç bacı, üç qardaş, ali təhsilli. Bu insanda qorxu yoxdur. Yəni, bizi düz yönləndirə bilir. Orada hücumda da ermənilərin mövqeyləri bizim mövqeylərdən üstün idi. Biz yüksəklikdən düşüb kəndin içinə girirdik. Kətdə biraz özümüzü qoruya bilirdik, amma kətdən sonra açıqlığa çıxırdı. Və üzü yuxarı dağa çıxırdı. Ermənilərin də çox gözəl mövqeyləri vardı. Onda, necə deyərlər, hamı istəyir ki, biraz rahat yerindən çıxsın. Dedi ki, xeyr, yolasa da çıxmıyor. Düz kolluqların içi ilə çıxın yuxarı. Eləncə də oldu. Elə gəldik, çıxdıq ki, ermənilər özləri də çaşqınlığa düşdülər ki, bunlar haradan gəldilər, haradan gəldilər, bura çıxdılar. Köroğlu şəhid oldu. Buna baxmayaraq, biz səhərsi gün hücum edib, Ağdərəni tam azad eləyə bildik.
Neçə kətlər atəkdir, çıldırandı, trombondu, bu istiqamətlərdə zəylidir. Döyüşüb düz vəngə kimi biz döyüşə-döyüşə gedib aldıq həmin torbaqları. Təəssüflər olsun ki, Koroğlu günü görmədi. Amma ruhu şaddı. O istəyirdi ki, bütün torbaqlarımızın alınmasında iştirak etsin. Axırıncı cəngində xatırlayıram ki, deməli, iyul ayının ikisi idi. Zəng elədi ki, biz sabah Ağdərə uğrunda döyüşə gedirik. Və dedi ki, oğul, bu döyüş həlledici döyüşdür. Evdəkilərdən müğayyət ol, sən artıq böyük kişisən, sənin 12 yaşın var, narahat olma, biz döyüşəcəyik, torpaqlarımızı alacaq və mən evə gələcəm. Döyüşə gedəndən sonra gəlmədi. Ağdıra əməliyyatım bir dəs qabaq idi. Zəng elədi, dedim ki, gəlməyəsən Ülviyyən adı günlə. Ülviyyən orada 3 yaşı olursaydı. Dedi ki, gələcəm. Amma 2 günə də, sən demə olan işləri var, əməli başçı əməliyyatı. Mən ondan sonra xəbər çıxdı. Ağır döyüşlər oldu, orada bəli itkilərimiz çox oldu. Ona baxmayaraq, Koroğlunun rəhbərliyi etdiyi rota çox məharətlə döyüşdü. İkinci günü biz artıq oranı azad eləyə bildik. Sonra oradan Marquşavan deyilən ərazidə, Narlıq deyildi, 3 növrə, Safqaz, o istiqamətdə döyüşlərə başladıq və Ağdəriyə hücum etdik. Ağdərədə qeyri-bərabər döyüş oldu. Yəni, biz az idik, düşmən tərəf çox idi. Həm də texnika, silah cəhətdən onlar bizdən üstün idilər. Buna baxmayaraq biz onları qarşısına aldıq. Axırıncı döyüşə gedəndə dedi ki, gedirəm döyüşə. Mən dedim ki, getmə atadır, bəs mənim adı günümdür, doğum günümdür. Ondan sonra gedərsən. O dedi ki, yox, gedim, Ağdərəni düşmənlərdən azad edib gələcəm. Ayın biri zəng eləmişdi ki, bəs sənə üçün çox darıxıram, narahat olma, gələcəm. Hədiyə olaraq nə istəyirsən? Mən dedim ki, hədiyə istəyirəm. Sənin üçün çox darıxıram, səni istəyirəm. O da ki, narahat olma, mən gələcəm. Mənə dedi ki, qızımın ad günüdür. Dedim, sən gedə bilərsən, bir günlük tükür olayıq, bir günə get, gəl, biz buradayıq. O, onsuz da bizə arxain idi. Mənəm, yenə deyirəm ki, mənə havada Akifə, Əliyə, Qurbana çox arxain idi ki, məsələn, bunlar onsuz da, mən olmasam da bunlar döyüşü idarə edə biləcəklər. Amma dedik ki, yox, mən olab... Artıq azaddır. Babam torpağı qoruyubdur, indi Azərbaycan Ağdərə rayonu və bütün Qarabağ ərazisi geri qayıdıbdır Azərbaycana və bu çox sevindirici haldır. Onun qanı yerdə qalmadı. Mən də demək istəyirəm ki, bəs o Azərbaycanın torpağını qoruyubdur. Təkcə yox, bütün şəhidlərimiz. Mən də Azərbaycanın iqtisadi cəhətdən və Azərbaycanın adını dünyada tanıtmaq üçün biznesmən olmaq istəyirəm. Çünki elə bir sahə seçmək istəyirəm ki, bütün dünyada Azərbaycanı tanıdım və babamın adını ucaldım, Azərbaycanı ucaldım. Qəhrəman oğlu kimi çox fərq edirəm ki, Koroğlu Rəhimovun oğluyam. Eyni zamanda özümüzü çox xoşbəxt hiss edirik ki, torpaqlarımız işğaldan azad olundu və bütöv Azərbaycan, bütövlükdə Xankəndi daxil olmaqla
o cümleden atamın vuruşduğu Ağdərə rayonu daxil olmaqla Azərbaycan bütöv oldu. Şükür şəhidlərimizin qanı yerdə qalmadı. Mən atama demək istəyərdim ki, sənin hədiyəni saxlamışam hələ də. Hələ də hədiyəm məndədir, ömrümün axına kimi saxlayacağım. Və demək istəyirəm ki, ata ruhun şad olsun. Torpaqlarımız alınıb, sənin qanın yerdə qalmayıb. Onsuz ona bəllidir, çünki Quranda da var ki, şəhidlər ölmürlər. Mən bütün şəhidlərin qarşısında baş əyirəm. Şəhid anaların əllərindən öpürəm. Şəhidlər heç vaxt unudulmur, unudulan adam bilməz. Əsas da Koroğlu kimləri. Mən və mənim kimi sağ qalan döyükçülərimiz heç vaxt Koroğlu unuda bilməzlər. Bu mümkün olan şey deyil. Gözün aydın olsun Koroğlu. Sənin arzunun yerinə yetirildi. Torpaqlarımız hamısı alındı. Ruhun şad olsun.